Herkese salam, kanalıma hoş geldiniz. Bu güzel tutlardan birlikte tut mürəbbəsi hazırlayacağıq. Tut çox faydalı meyvələrdəndir. Həm özü, həm yarpaqları insan sağlamlığı üçün çox xeyirlidir. Tut mürəbbəsini bişirmək üçün yetişmiş, saralmış, şirəli tutları seçməyə diqqət edirik. Bir-bir seçib dərdikdən sonra suda asta-asta yuyuruq. Tut mürəbbəsini hazırlayarkən diqqətli olmaq lazımdır ki, tut qaralmasın. Bunun üçün də tutları dərdikdən sonra qısa müddətdə hazırlamaq lazımdır. Yığdığımız tutları suda astaca yuyuruq. Tut mürəbbəsinin gözəl və şirəli olmasını istəyirsinizsə, bu qayda ilə hazırlamaq məsləhət görürəm. Bişirəcəyimiz qaba əvvəlcə şəkər tozunu, daha sonra tutu, üzərinə şəkər tozu və tutu əlavə edirik. Mən 1 kiloqram tuta 1 kiloqram şəkər tozu əlavə edirəm. Tutu bir neçə saat bu formada saxladıqdan sonra kənarlarından öz şirəli suyunu axıtdığını görürük. Bu qaydada əlavə suya ehtiyac yoxdur. Tutun öz şirəsi onu bişirməyə kifayət edir. Əvvəlcə astaxodda bişməyə qoyuruq. Asta-asta tutu qarışdırırıq ki, həm şəkər tozu ərisin, həm də tut əzilməsin. Əgər hazırlamağımı istədiyiniz yemək, şirniyyat, mürəbbə növü varsa, rəy bölməsində qeyd edə bilərsiniz. Videomu bəyənməyi, sevdiklərinizlə paylaşmağı unutmayın. Şəkər tozu əriyib tut qaynamağa başladıqdan sonra 10-15 dəqiqə bu şəkildə yüksək odda bişiririk. 10-15 dəqiqə bu formada qaynadıqdan sonra tam soyumağa qoyuruq. Bu qaydada meyvə öz şirəsini yaxşı verir, qaralmadan bal kimi gözəl mürəbbə əldə etmiş oluruq. İkinci dəfədə 10-15 dəqiqə mürəbbə yaxşıca qaynayır. Üzərinə yığılmış kəfi də yığdıqdan sonra artıq şirəli gözəl tut mürəbbəmiz hazırdır. Bu mənim istədiyim qatılıq formasıdır. Şərbəti də bal kimi qatı, axışqan şəkildə olur. Əvvəlcədən yuduğum, steril elədiyim bankalara yığırıq. Bu şəkildə möhtəşəm yay dadını qış üçün saxlayırıq. Kanalımı izləməyi, videolarımı bəyənməyi unutmayın. Hər kəsə öncədən təşəkkür edirəm.